Şəkidə kənd təsərrüfatının inkişaf etmiş sahələrindən biri də taxılçılıqdır. Fermerlər həll olduğu kimi bu ildə bol məhsul əldə etməyi planlaşdırırlar. Artıq 68 min hektardan artıq sahəyə buğda səpilib və 200 min ton məhsul götürülməsi gözlənilir. Ölkə əhalisinin ərzaq məhsulları ilə etibarlı təminatına dair dövlət proqramına uyğun olaraq Şəkidə son illər bir sıra layihələr həyata keçirilir. İqtisadiyyatının əsasını kənd təsərrüfatı, o cümlədən taxılçılıq təşkil edən rayonda ilk növbədə əkinə yararlı torpaqlar meliorativ tədbirlərdən sonra dövriyyəyə cəlb olunur. Həyata keçirilən tədbirlər nəticəsində əkinə yararlı torpaqların 90%-nə buğda səpilib. Bu il Şəki rayonunda 68.375 hektar sahədə taxıl məhsulu əkilmişdi. Bu da keçən illə müqayisədə 1200 hektar çox deməkdir. Şəki rayonunda yaz tarla işləri artıq başa çatmaq üzrədir. Gördüyünüz kimi bütün ərazilərdə gübrələmə, dərmanlama işləri yekunlaşmaq üzrədir. Ölkə rəhbərliyinin qayğısı nəticəsində kənd təsərrüfatına olan köməyin bariz nümunəsidir ki, Şəki rayonunda keyfiyyətli məhsul gözləyirik. Bu il Şəki rayonunda 200 min tondan artıq məhsul gözlənilir. Fermerlər subsidiyalardan, güzəşli gübrə və motor yağlarından səmərəli istifadə edirlər. Uzun illər taxılçılıqla məşğul olan fermer Məmməd Hacıyev dövlət dəstəyindən yararlanaraq bu il əkin sahələrini 440 hektara çatdırıb. Özəl toxumçuluq təsərrüfatını da inkişaf etdirən fermer bu il 220 hektara taxıl səpib və məhsul bitişi qənaət bəxşdi. Sahədə əkilmiş buğda yerli sort, Azəri sortudur. Toxumçuluq təsərrüfatının nümunəvi sahəsidir. Bu sahədə biz bütün aqrotexniki qaydalara əməl eləmişik. Bu illərim istər kübrədə, istərsə də kimyəvi preparatlarda, herbisitlərdə, fungisitlərdə heç bir çətinliyimiz olmamışdır. Vaxtlı-vaxtında aqrolizing bizi çıxarışımız əsasında təmin eləmişdir. Şəki Regional Toxumçuluq Təsərrüfatının baş aqronomu Abdulkərim Abdulkərimov aqrar sektorun qarşısında duran ən vacib məsələlərdən birinin toxumçuluğun inkişaf etdirilməsi olduğunu bildirdi. Bol məhsulun əldə edilməsi üçün yüksək reproduksiyalı məhsuldar toxumların əkilməsi böyük əhəmiyyət daşıyır. Baş aqronom hazırda Şəkidə 19 toxumçuluq təsərrüfatının fəaliyyət göstərdiyini, bu il rayonun toxuma olan tələbatını ödəmək istiqamətində ciddi iş aparıldığını dedi. Hazırda gördüyünüz toxum əkinləri tədbirlər həyata keçirilir. Bizim məqsədimiz birdir, Şəki rayonu toxumçuluq təsərrüfatları bütün fermerlərimizi taxıl istehsalçılarının yüksək keyfiyyətli toxumla təmin edəcək. Sahələrdə ziyan vericilərə və alaq otlarına qarşı mübarizə tədbirləri də gücləndirilib. Rayon Bitki Mühafizə Mərkəzinin rəisi Tələt Mehdiyevin sözlərinə görə, fermerlərlə aparılan maarifləndirmə tədbirləri sahələrə vaxtlı-vaxtında keçirilən baxış öz səmərəsini verir. Bu günə qədər rayon üzrə 26 min hektardan yuxarı sahədə alaq otlarına qarşı mübarizə tədbirləri aparılmışdır. Hava şəraiti əgər imkan verərsə, bir bu qədər də, yəni 25-26 min hektar sahədə də mübarizə tədbirlərinin aparılması planlaşdırılır. Qeyd edək ki, Şəkidə kənd təsərrüfatını inkişaf etdirmək üçün əlverişli torpaq və iqlim şəraiti mövcuddur. Leyla Sultanova, Rasim İslamov, Bəxtiyar Atayev, Çarçı.